Mügenni, Afet, Ferman kızı, Hemkarı, Reksane, İsmailova'nın hərciləri hörmətdən salmayın ifadəsinə münasibət bildirib. O, ölkə aza açıqlamasında deyib ki, Rəqsanə xanım Fən Zuşeş mahnıma görə məni müdafiə edənlər sırasındaydı. Düşünmürəm ki, onun mənə qarşı qərəzi var. O, bu mövzuda məni nəzərdə tuta bilməz. Yox, əgər məni nəzərdə tutursa, mən o deyiləm ki, həcini hörmətdən salım. Məni özləri ilə səhv salmasınlar. Heç kimin kimdənsə danışıb yol göstərməyə haqqı çatmır. Mən bambaşqayam. Çünki mən ali təhsilli, ziyalı xanımam. Elə ailə qurmaq mənim kimi xanıma yaraşır. Bu dəqiqə kimlər gündəmə gəlmək istəyirsə, bu mövzu ilə bağlı mənə Şəbnəmə, Damlaya ya da gündəmdə olan müğənnilərə atmaca atırlar. Mən onları başa düşürəm. Bu ən əsas reklam olunma yoludur. Əgər onların reklam olunmasına, gündəmə gəlməsinə nail ola biliriksə, halal qoşları olsun. Çünki o reklamla balalarına bir tikə çörək aparırlar. Mənim heç kimlə işim yoxdur. Mən heç vaxt kiməsə çıxıb söz atmamışam. Kimsə əgər mənə atmaca atıbsa, mən də onun cavabını vermişəm.